Türk boylarında alplıq ruhu qəhrəmanlıq, cəsarət, güc rəmzi, əskər ünvandı. Amma anlamı qorxmaz, igid, cəsur və sadəcə qəhrəman olan alp bir ad titul kimi Göytürk dövlətində cəsarətli qağanların adlarında da işlədilib. Ortaq Türk ədəbiyyatı örnəyi olan Manas dastanında 13-14, Kitab-ı Dədə Qorqud dastanında isə alplıq yaşının 14-15 yaşda başladığı bildirilir. Bu dastanlarda igidlərə ad verilməsi əslində onların alplar cərgəsinə daxil olması deməkdir. İndi alp adı dastanlarda, tarixi mənbələrdə yaşadılsa da günümüzdə bu adı, alp adı ilə bircə, Türk xalqlarının döyüş kültürünü özündə birləşdirib bu sənəti yaşadan insanlar var. Belə ki, 2014-cü ildən Azərbaycanda adında alplıq, igidlik və qurd soyundan olan seçilən qutsallıq olan Alpaqut Turan döyüş sənətini, Turan coğrafiyasında yaşayan Türk xalqlarının ortaq dünya baxışını tanıdan, eləcə də milli döyüş gələnəklərini gəliştirən, özəliklə əski türklərin döyüş mədəniyyətini çağdaş döyüş sənəti üzərində konsepsiyalaşdıran Beynəlxalq Alpaqut Federasiyası yarandı. Bu döyüş sənətinin qurucusu, Türk döyüş sənəti üzrə araşdırmaçı, beynəlxalq dərəcəli idman ustası Vasif Namazovdur. Hələ 11-ci əsrdə Kaşqarlı Mahmud tərəfindən yazılan ilk türk dilinin lüğətində Alpaqut sözünün anlamının tək başına yağ ya hücum edən, heç bir tərəfdən tutulmayan igid kimi açıqlanır. Qədim türklərdə alplar xaqanın yanında olduqları yerə görə fərqli adlarla tanınıblar. Çoru sağ yanında olanlara, yoru sol yanında olanlara deyiblər. İndi bu qayda Alpaqut Turan döyüş sistemlərinin yarışma qaydalarına daxil edilib. Yarışma zamanı sağ istiqamətdə olan idmançı çoru, sol istiqamətdə olan idmançı yoru adlanır. Aypara, Batur, Caymaz, Qurşaq, Kaçut kimi savaş sistemləri olan bu idman növünə maraq günü-gündən artmaqdadır. İndi Azərbaycan Alpaqut Federasiyasının paytaxt Bakıdan başqa Respublikanın bir neçə rayonunda da filialları var. Federasiyanın Quba filialının Alpaqut məşqçisi Yusif Ələskərov deyir ki, onların döyüşçüləri arasında dünya çempionu olanlar da var. Qubada da ki, 2018-ci ildən Quba rayonunda fəaliyyət göstərir. 6 yaşından yuxarı bizim mansıda qəbul edirik. Belə ki, bizim 12 hal-hazır 8 yaşında bir uşağımız, təxminən 4 bundan qabaq Dünya Kubokunun sahibi, Dünya çempionu oldu bir tələbəmiz. Alpaqut idman növündən Dünya çempionumuz var, Avraziya çempionumuz var, 2 qat Dünya Kubokunun sahiblərimiz var və həmçinin Azərbaycan çempionu və Azərbaycan Kubokunun sahiblərimiz var. Yusif Ələskərov hazırda 40-a yaxın ölkədə Alpaqut Federasiyasının bölmələrinin çalışdığını bildirərək vurguladı ki, bu idmanın öz idmanımız olması Alpaqut savaşçılarının sorumluluqlarını artırır. Bir adam məsuliyyət daha çox hiss edir ki, bizim idman dövümüzdür. Burada idman dövümüzdə çıxıb hansı bir xarici ölkədə çıxıb yarışa çıxanda, döyüşəndə olan qarşısında çıxıb məğlub olmaq bizim üçün bir bağlıca pis təsir edir bizə. Onu bir məsuliyyət daha çox hiss edirik. Onun üçün də çalışır ki, udaq. Udmaq üçün də bir çətinlik təşkil edir ki, biz gedib kiminsə qarşısında bir çıxıb məğlub olaq. Öz idman növü olduğum üçün mütləq buna qələbə qazanmaq lazımdır. O baxımdan bir bağlıca baxanda, digər idman növlərinə baxanda çətindir. Bir dəqiqə hal-hazırda 40-a yaxın dövlətdə, bəlkə 40-a yaxın dövlətdə bir dəqiqə hal-hazırda Alpaqut idman növü fəaliyyət göstərir. Düzdür, qısa dövrdə bir yaranıb, ancaq qısa bir müddət ərzində neçə ölkədə artıq Alpaqut fəaliyyət göstərir. Xatırladaq ki, Beynəlxalq Alpaqut Federasiyasının Azərbaycan başda olmaqla Almaniya, İngiltərə, Qırğızıstan, Çexiya, Türkiyə, Gürcüstan, İran, Pakistan, Hindistan, Livan, Macaristan, Ukrayna, Əlcəzair, Qazaxıstan, Qırğızıstan, Nepal, Özbəkistan və Rusiya üzrə rəsmi nümayəndəlikləri var. Xanım Xatun Sahib Məmmədli Çingiz Qədimli, Qafqaz TV.